Uşaq İnkişaf Mərkəzi haqqında sizə məlumat verim, əziz tamaşaçılarımız. Əgər övladınızda autizmlə bağlı bir problem varsa, serebral iflicdən əziyyət çəkirsə, hər hansı bir nevroloji problemi varsa, kəkələmədən əziyyət çəkirsə, yeriməyində problem varsa, nitqində problem varsa, hətta sizə reaksiya vermir, eşitməyində belə ehtiyatlanırsınız ki, deyəsən, uşaqda problem var, vaxt itirmədən uşaq inkişaf mərkəzinə müraciət edə bilərsiniz. Uşaq İnkişaf Mərkəzi İzraildə yerləşən Ber David Mərkəzinin Bakıda açılmış filialıdır. Bu filiala rəhbərlik edən, eyni zamanda Ber David Mərkəzinə rəhbərlik edən dünyaca məşhur olan bu sahənin mütəxəssisləridir David Eyxel və Yosifa Eyxel. Onlar Azərbaycanı seçiblər, bizi seçiblər və filialı ilk olaraq Bakıda açıblar. Bu da bizim valideynlər üçün bir hədiyyədir, mən deyərdim. Çünki İzrailə gedib bir uşağı müalicə etdirmək çox böyük xərclərə başa gəlir, amma onların Azərbaycanda olmağı təbii ki, şəhər nəqliyyatına əyləşirsiniz, gedirsiniz və uşağın müalicəsini edirsiniz. Diqqətinizə çatdırım ki, bu mərkəzdə 20 ildən artıqdır müalicə olunan, adını sadaladığım xəstəliklərlə bağlı müalicə olunan uşaqların böyük əksəriyyəti normal qaydada məktəbədə gediblər, universitet də bitiriblər, ailə də qurublar, normal həyatlarına sizin kimi, mənim kimi davam edirlər. Və bizim proqramımızı izləyən, bizim proqramımızda, bax, biz bu Uşaq İnkişaf Mərkəzi haqqındakı danışırıq, izləyib Özbəkistandan Azərbaycana gələn və uşağının müalicəsi üçün Bakıya gətirən bir ailə ilə dünən ilə efirimizdə biz tanış olduq. O ailənin, o atanın bir ürək sözləri var. Gəlin, onu dinləyək sizinlə bərabər. Нашему ребенку 2,5 года. Когда ему исполнилось год, мы же заметили, у него не совсем развивается, как все ребенки. Он на зов не реагировал, не смотрел, когда мы звали его. Мы были у разных врачах. У Лора были, показывали, может, он не слышит. У психиатра были, у невропатолога, в разных учреждениях были, чтобы определить, в чем его проблема. Потом в конце выяснилось, что у него есть аутизм. И мы там у себя начали ходить. В центр аутизма у нас тоже есть, в Намангане. Не совсем, его изменение не совсем заметилось. И вот нашли в YouTube-канале Бера Дэвида, и вот сюда мы приехали. Уже второй, третий день мы здесь лечение принимаем. Есть изменения, он хорошо стал спать. Так, играть начал со своими игрушками. Раньше он не играл со своими игрушками. На звук реагирует и не смотрел в глаза. Сейчас уже смотрит.